Yevlaxta sakinlərin istirahət etməsi üçün nəzərdə tutulan bəzi parklar tələblərə cavab vermir. Sakinlər həmin parklarda heç bir şəraitin olmadığını bildirirlər. Yevlaxdakı Dədə Qorqud adına parkda işıqlandırma sistemi işlək vəziyyətdə deyil. Parka istirahət etməyə gələn sakinlər bildirirlər ki, artıq 2 ildir bu vəziyyət davam edir. Bunun nəticəsidir ki, park gecələr qaranlığa qərq olur. Parkdakı ağacların vaxtı-vaxtında sulanmaması isə yaşıllığın məhvinə səbəb olub. Parkda işığı, oturacağı, yəni ağacları hələ göyərmiş üstündən yanır. Əvvəl qəşəng idi, yaxşı idi. İndi uşaqlar üçün şərait yoxdur. İşıqlandırma göz qabağındadır, onu nə deyim? Fontandır, zirzibindən doludur. Parkda quraşdırılan oturacaqların taxtaları isə təbii qazı olmayan vaxtlarda yaxınlıqdakı binaların sakinləri tərəfindən aparılaraq odun sobalarında yandırılıb. Görsən də taxtalar yox, keçəndən yoxdur. Yevlax şəhər icra hakimiyyətindən isə bildirildi ki, parkın gözəlliyi daima qorunub saxlanılıb. Amma əraziyə yaxın yaşayan sakinlər buranın natəmiz qalmasına səbəb olublar. Onlara bununla bağlı dəfələrlə xəbərdarlıq olunsa da, buna əməl edən olmayıb. İcra hakimiyyətindən o da bildirilib ki, Dədə Qorqud parkının yenidən təmir olunmasına iyun ayında başlanılacaq. Bildirək ki, hazırda Yevlaxda 7 park əhalinin istifadəsindədir. Həmin parklar 2004-2014-cü ildə təmir olunub. Elnar İbrahimova, Nərmin İbrahimova, Ramin Ələsgərov, Yevlax.